Bakı-Sumqayıt şosesində yol nəqliyyat hadisəsi qeydə alınıb. Qəza şosenin Binəqədi rayonu ərazisinə düşən hissəsində baş verib. Belə ki, Toyota Prius markalı avtomobili idarə edən sürücü nəqliyyat vasitəsini eyni istiqamətdə hərəkətdə olan Nissan markalı maşına çırpıb. Zərbənin təsirindən hər iki maşın deformasiya uğrayıb. Hadisə nəticəsində Toyota markalı maşında olan sərnişin xəsarət alıb. Qəzanın dəqiq səbəbləri araşdırılır. Baş vermiş hadisə ilə bağlı avtotexniki ekspertiza təyin edilib. Nurlan Rafiqoğlu, Zamiq Aslanov, APA TV.